Şantaj, Elxan el adlı. Axşam düşmüşdü, yataq otağındakı iki nəfərlik çarpayda üzüstə uzanıb, əlimdə tutduğum vizit kartına baxırdım. Əynimdə 2 il əvvəl birinci kursda oxuyarkən aldığım pəmbərəngli yumşaq pijamanın şalvarı və bəyaz koftam vardı. Şalvarın dizləri artıq süzülsə də mənə rahat idi. Qızların dediyinə görə görünüşümə şirinlik qatırdı və bu səbəbdən evdə həmişə onu geyirdim. Kartdakı məlumatları bəlkə də 50-ci dəfə təkrar oxudum. Məhərrəmli Amir, NCA Dezinfeksiya Şirkəti, müştəri meneceri, telefonlar. Belə bir oğlan adına əvvəllər rast gəlməmişdim. Dilimi ada alışdırmaq üçün Amir, Amir deyə pıçıldadım. Və birdən bu özümə də mənasız göründü. Düşündüm ki, günorta universitetdən qayıdarkən başıma gəlmiş o hadisədə Amir adlı oğlanla qısa müddətli xoş ünsiyyətdə həyatımda keçici bir şeydir. Və tezliklə unudulub gedəcək. Əgər belədirsə, dilimi onun adına alışdırmağın nə mənası var? Amma Amir bugün mənim üçün vaxtını və pulunu xərcləmişdi. Ayrılarkən mənə öz vizit kartını verərək, xahiş etmişdi ki, səhhətimin düzəlib-düzəlməməsi barədə zəng vurub məlumat verim. Görəsən, bunu xeyirxahlıq naminə həqiqətən halımdan xəbər tutmaq üçün etdi, yoxsa bu ciddi simalı oğlanın məndən xoşu gəlmişdi və tanışlığı davam etdirmək istəyirdi. Ülkər, dur, gəl yemək yeyək. Arzunun səsi mətbəxtdən gəldi, məni çağırırdı. Gəlirəm, dedim. Özünü haqlı-haqsız dünya gözəli hesab edən qızlardan deyiləm. Amma buna da əminəm ki, kimsə zahiri görkəmimdə eyib tuta bilməz. Hətta qrup qızlarımızın bəzisi səmimi qibdə ilə, bəzisi isə paxıllıqla gözəl olduğumu dəfələrlə üzümə deyib. Elə oğlanların da metroda, küçədə, universitetin dəhlizində mənə zillənən sevgi dolu baxışları bunu təsdiq edirdi. Hələ Sənan, məni göydən yerə enmiş qanatsız mələk hesab edirdi, nələr deyirdi, necə təriflər yağdırırdı. Əşi yox, mənə saxtakarın birinin tərifi filan lazım deyil. O vaxtlar onun təriflərindən xoşlanıb xumarlanırdımsa, indi həmin sözləri yadıma salanda ətim tökülür. Ağbəniz, təmiz dərli qızam, boyun 1.67 cm, çəkim 56 kg-dır. Tünd şabaldı saçımda az-azıq qıvrımlıq var, amma hamar da demək olmaz. Yəni, qızların bir çoxundan fərqli olaraq saç ütüsünə ehtiyac hiss etmirəm. Qüsursuz insan olmur. Mənim də dilimdə güclə hiss olunan pərtəklik var. Həm də özümdən asılı olmayaraq. Tez-tez, sürətlə danışıram. Bu xoşa gəlməz vərdişim, xüsusilə də anadan gəlmə pərtəklik yeniyetməlik dövrümdə mənim üçün əməlli başlı kompleks olmuşdu. Lakin sonralar bu özəlliyimin dilimi biraz da şirinləşdirdiyini o qədər çox adam dedi ki, nəhayət kompleksimdən qurtuldum. Ülüş, gəl də! Arzu xəstəliyimi nəzərə alaraq məni özü pişirdiyi xörəyə qonaq etmək istəyirdi. Görəsən, nə pişirmişdi? Hər halda ya kartof qızartması idi, ya sosiska, ya da üstünə pendir ovuntusu səpilmiş makaron. Kartofu həddən artıq qızardır, bəzən də yandırırdı. Mən isə elə sevmirəm. Sosiska yeyəndə deyiləm. Makaron yeyirəm, o da özümün pişirdiyimi. Arzunun pişirdiyi həmişə əzilib xəşlə dönür. Vizit kartını yastığımın altında gizlədib, çarpaydan indim. Və bu zaman başım yenidən həlləndiyi üçün yerimdə oturmalı oldum. Bircə sabah tez gəlsəydi, həkimin yazdığı vitamini içməyə başlayardım. Özümə gələndən sonra ehtiyatla qalxıb qapıya doğru yeridim. Zərinlə sürmə salonda televizora baxırdılar. Görəsən, onlar axşam yeməyi yeyiblərmi, düşünərək mətbəxə keçdim. Arzu iki boş qaba çəkdiyi əzilmiş makaronun üzərinə pendir ovuntusu tökərək süfrəyə qoymuşdu. Məni gözləyirdi. Niyə zəhmət çəkirdin, mən az deyiləm, deyərək masanın arxasında oturdum. Hər halda bu halında özün xörək küçürəsi deyildin. Yataq yoldaşım qayğıkeş əda ilə dilləndi. Həm də tez sağalman üçün sənə yaxşı yemək lazımdır. Sonra özü həvəslə yeməyə girişdi. Mən də çəngəli əlimə götürdüm, amma heç iştahımda yox idi. Bildiyimə görə eyni mənzildə kirayədə yaşayan oğlan tələbələrin yeməkləri, içməkləri ortaq olurdu. Yəni, növbəli şəkildə hər gün biri nəsə pişirir, digər yoldaşları da onun pişirdiyinə qane olurdular. Hələ kartof qızartması, pomidor yumurta, sosiskalı qayğanaq kimi tava xörəkləri pişiriblərsə, tavanı birbaş süfrəyə qoyub hamısı oradan yeyirdi. Bilmirəm, egoistlikdəndir, vasvasalıqdandır, ya nədəndirsə, qızlarda bu iş tamam fərqlidir. Qız tələbələrin kirayədə qaldığı mənzillərdə hər birinin məxsusi tavası, qazanı olurdu və hər biri özü üçün ayrıca xörək pişirirdi. Hələ digər qab-qacaqlar, yəni stəkan, nəlbəki, boş qab, çəngəl, qaşıq da ayrı olurdu və qızların biri digərinkindən əsla istifadə edə bilməzdi. Bizdə də eynən belə idi. Ərzağımız ayrı, qazanımız, tavamız ayrı.
Yəqin yemək içmək məsələsində olanlar kimi bir ola bilmədiyimiz üçün bizi qınayacaqsınız. Amma başqa cür mümkün deyildi axı. Biz dörd qız eyni mənzildə yaşayırdıq. Mən, Arzu, Zərrin və Sürmə. Mən biş-düş işini anamdan öyrənmişdim və deyilənə görə dadlı xörəklər hazırlaya bilirdim. Ancaq özümə görə ağzımın dadı var idi. Məsələn, soğandan zəhləm gedir, sürmə isə pomidor yumurtanı, hətta kartof qızartmasını da soğanla bişirirdi. Bir də əcvaib şorba hazırlayırdı. İçinə soğan da daxil olmaqla nə gəldi tökürdü. Xörəyin içində diri və çiğ qalmış soğanlar kənardan baxanda belə mədəm bulandırırdı. Hələ onun aşırı pintiliyini nəzərə alsaq, bişirdiyi xörəkdən dadmaq belə qeyri-mümkün bir şey idi mənim üçün. Zərrin tələbə deyildi. Kiçik bir şirkətdə operator işləyirdi. Pul sardan çox da körlük çəkmirdi. Tez-tez özünə toyuq, plov, dolma bişirirdi. Nə deyə bilərdik? Pul var idi, qarnına qulluq edirdi. Biz onunla ayaqlaşa bilməzdik. Açığını deyim ki, onun bişirdiyi xörəklər də ürəyimə yatmırdı. Arzunun mətbəx bacarığı barədə isə biraz əvvəl dedim. Başqasının bişirdiyini bəyənməmək məsələsində o biri qızlar da elə mənim kimi idilər. Zərinlə Arzu sürmənin xörəklərindən iyrənirdilər. Mənim bişirdiklərimi də sevdiklərini demək olmazdı. Zərrin Arzunun xörəklərinə ağız büzürdü. Arzu da Zərrinin. Sürmə isə biraz başqa cürüydü. Öz ərzağına qənaət etmək üçün bizim bişirdiklərimizlə qarnını doyurmağa fürsət axtarırdı. Bircə çayımız və duzumuz ortaq olurdu. Bir də paltar yumaq üçün yuyucu vasitəmiz. Onlara eyni miqdarda pul qoymaqla atışıb alırdıq. Hə, bir də bu mənzilə tutduğumuz ilk günlərdə pul yığıb tualet kağızı almaq istədik. Lakin tualetdə salfetin vacibliyi barədə həmrəy ola bilmədiyimiz üçün alası olmadıq. Çay növbə ilə hər dəfə birimiz dəmləyirdik. Və bəzən bunun üstündə narazılıq olurdu. Tutaq ki, çay içmək istəyirik, çay dəmləmək növbəsi Arzunundur. O isə hər şeyi unudaraq dərslərini oxuyur və növbə sənindir, gəl çay dəmlə deyəndə üzünü turşudur. Və ya növbə Zərrinindir, ancaq hələ işdən gəlməyib, yaxud növbə sürmənindir. Amma o harasa gedəcək, üz gözünə bəzək vurmaqla məşğuldur. İşlər düz gedəndə dördümüz eyni çay süfrəsi arxasında otururduq və əsl xoşa gəlməz mənzərə bu zaman yaranırdı. Bir də görürdün Zərrin soyuducuda saxladığı tortundan bir dilim kəsib qabağına qoydu və mən dolabımdan konfet götürdüm. Arzu vafli gətirdi, sürmə isə adi qənd. Beləcə bizim çay süfrəmiz yaşadığımız cəmiyyətin durumunu olduğu kimi əks etdirirdi. Yoxsul, orta, varlı və lap varlı təbəqələr. Onu da deyim ki, biz cəmiyyətin varlı və lap varlı təbəqəsi kimi insafsız deyildik. Əlimizə yaxşı şirniyyat düşəndə çay süfrəsində yoldaşlarımıza təklif edirdik. Əsas da Zərrinlə mən. Məsələn, Zərrin özü üçün süfrəyə tort dilimi gətirəndə ağzıcı da olsa, tort istəyən var deyə soruşurdu. Mən də Arzu da başımızı bulayaraq, sanki tort yeməkdən bezmiş kimi üzümüzü qırışdırırdıq. Sürmə isə bir dilim ver dadına baxım deyirdi. Zalim qızında heç qürur deyilən şey yox idi sanki. Arzunun qəlbini qırmamaq üçün boşqabımdakı makaronu bir təhər zorla yedim. Çox sağ ol canım, əlinə sağlıq deyərək yataq otağına qayıtdım. Yenə yorğan üstünə üzü üstü uzanaraq Amirin vizit kartını əlimə aldım. Özümü yaxşı hiss etmirdim. Bir neçə həftə idi, durduğum yerdə başımın hərlənməsi məni narahat edirdi. Xüsusilə də yataqdan kəskin şəkildə qalxanda. Bu zaman sanki birdən-birə beynim ölür, gözə görünməz biri tərəfindən zərbə almış kimi yenilə yatağı sərlirdim. Tərs kimi bu yandan da dünəndən menstruasiya dönəmin başlamışdı. Bu zəhrimara qalmışın ilk 2-3 günü hər bir qadında olduğu kimi məndə də ağır keçirdi. Əlbəttə lap sürmə qədər də yox. Hər dəfə aybaşı olanda zalim qızının qışqırığı mənzili başına götürürdü. Azərbaycan Dili və Ədəbiyyat Fakültəsinin 3-cü kurs tələbəsi idim. Universitetin yaxınlığında kirayə mənzillərinin qiyməti tələbə büdcəmə uyğun gəlmədiyi üçün Neftçilər metrosu tərəfdə qalırdım. Hər gün evlərin arası ilə təxminən 10 dəqiqə piyada yol gedib metroya düşür, universitetə 5-6 dəqiqəlik piyada yolu olan stansiyadan çıxırdım. Bu səhərdə yataqdan həmişəki vaxtda qalmışdım. Arzu adəti üzrə məndən tez durmuşdu, mətbəxdə şirin çay ilə pendir çörək yeyirdi. Mən xalam gildən çıxıb kirayə mənzildə tutandan sonra biraz tənbəllikdən, biraz da büdcəmə qənaət məqsədi ilə səhər yeməyi yemirdim. Artıq buna alışmışdım, səhərlər nəsə yeməyə iştaham olmurdu. Vanna otağında əl üzümü yudum, dişlərimi fırçalayıb yataq otağına qayıtdım. Fırça və pastamı özümə məxsus tumbanın siyirməsinə qoydum. Oradan darağımı, açıq rəngli dodaq boyamı və tuşu götürüb salona keçdim. Mənzildəki yeganə iri güzgü eyni zamanda Zərrinlə sürmənin yataq otağı sayılan salondaydı. Sürmə təkədamlıq çarpayda yatağını səliqəyə salırdı. Zərrinin divandakı yatağı isə artıq yığışdırılmışdı. Güzgünün qarşısında saçlarımı daradım. Dodaqlarımı tələsik boyayıb kirpiklərimə yüngülcə tuş çəkdim.
Yataq otağına qayıdıb açıq mavi rəngli cins şalvarımı, bəyaz köynəyimi və qara rəngli nazik gödəkçəmi geyindim. Çantamı da götürüb qapıya doğru yeridim və "Qızlar, mən gedirəm" deyərək mənzili tərk etdim. Məhəllə arası yollarla metronun Neftçilər stansiyasına doğru addımlayanda məndə nəsə bir halsızlıq vardı. Bunu keçirdiyim aybaşı dönəmi ilə əlaqələndirib əhəmiyyət vermədim. Metroda yenə basa-bas idi. Bir-birini əzə-əzə vaqona doluşan adamların arasına girməkdən qorxduğum üçün birinci qatarı buraxmalı oldum. İkinci qatar gələndə peronda gözləyənlər yenə çox idi. Dərsə gecikməmək üçün hər şeyi gözə almalıydım və bunu düşünərək özümü vaqona hücum çəkən insan dalğasının naxuşuna atdım. Yolda və universitetdə əhvalım çox da pisləşmədi, amma günorta dərsdən çıxıb evə qayıdanda vaqonda yenə sıxlıq idi. Ayaq üstə dayanmışdım. İki stansiyadan sonra başım hərlənməyə başladı. Mənə ən yaxın dayanan 4 sərnişindən ikisi gənc oğlan, biri gənc qız, digəri isə 40 yaşlarında mədəni görkəmli qadın idi. Yıxılacağımı anlayanda həmin qadının sinəsinə sığınıb qollarından tutdum. Qadın dərhal əl-ayağa düşüb məni qucaqladı. "Nə oldu qızım, xəstələnmisən?" "Başım əllənir," deyə zəif səslə qulağına pıçıldadım. Sıx şəkildə dayanmış sərnişinlərdən yol vermələrini tələb edərək məni oturacağa yaxınlaşdırdı. "Uşağın halı pisləşib, biriniz yerinizi verin otursun," dedi. Yanaşı oturmuş bir oğlanla bir qız dərhal ayağa qalxdılar. Belimi qucaqlamış qadının köməyi ilə keçib oturdum. Canımı ölüm qorxusu almışdı, havam çatmırdı. Həmin anlarda bircə istəyim vardısa, o da Neftçilər stansiyasına tez çatıb yerin altından təmiz havaya çıxmaq idi. Vallah, bu tələbələrə yazığım gəlir. Doyunca yemək yeyə bilmirlər. Yedikləri də ucuz, keyfiyyətsiz şeylər, həpür-çöpür, deyən yaşlı bir kişinin səsini eşitdim. "Canları sağlam olmayacaqsa, bunlara verilən təhsilin nə faydası var?" bir başqa sərnişin dilləndi. "Elə deməyin, təhsil sistemi düzgün qurulsa, sağlamlıq da olar." Bu, qadın səsi idi. Orta məktəbdə də, universitetlərdə də birinci növbədə sağlam olmanın yolları öyrədilməlidir. Gənclər bilməlidir ki, necə qidalanmaq lazımdır. Nəyi yemək, içmək olar, nəyi yox. Sonra qulağına dolan səslər bir-birinə qarışdı. "Yox, hər şey, cibində pul olmayandan sonra onları bilməyin nə mənası var? Adamın gərək normal qazancı olsun ki, normal qidalansın. Tələbə yazıqda pullardandır. İndi hamı xəstədir, cavan da qoca da. Mən rayondanam, bizim balaca rayon mərkəzində 10-15 il əvvəl cəmi 3 aptek vardı. İndi isə düz 32 dənədir. Bu dəhşətdir, faciədir. İndi ölkədə sağlam adam tapa bilməzsiniz." Sonuncu sözləri mənə yardım edən qadın demişdi və mən onu eşidəndə sanki ilk dəfə fərqinə vardım ki, mənlə eyni mənzildə qalan qızların üçünün də sağlamlıq problemi var. Arzuda uzun müddətdir qan azlığı vardı, zərrin miqrenən əziyyət çəkirdi, sürmənin isə dərdi deyəsən daha ağır idi. Tualetə girəndə yarım saatdan tez çıxmırdı və biz dəfələrlə onu oradan gələn gizlin zarılısını eşitmişdik. Özü bu barədə isə demək istəməsə də ağır sağlamlıq probleminin olduğunu anlayırdıq. Qatar nəhayət Neftçilər stansiyasına yetişib dayandı. Bir təhər ayağa qalxıb sənişinlərin ardınca perona ayaq bastım. Mənə yardım göstərən xeyirxah qadın bir stansiya əvvəl vaqonu tərk etmişdi. Metrodan çıxdım. Maşınların gür hərəkət etdiyi küçənin səkisi ilə qorxaq addımlarla yeriyir və Tanrıya yalvarırdım ki, başıma pis iş gəlmədən evə yetişə bilim. Evə çatan kimi acılığımı öldürmək üçün nəsə açışdırıb yatağıma uzanmaq istəyirdim. Lakin elə səkidəcə başım yenidən əllənməyə başladı. Yıxılacağımı düşünüb əndişələndim və dizlərim üstə səkiyə çökərək asfaltın üstündə oturdum. Yıxılmamaq üçün hər iki əlimi asfalta söykəmişdim. Mənə elə gəlirdi ki, ruhum başımdan çəkilir və birazdan vücudumu tamamilə tərk edərək havaya uçacaq. Arxadan gələn yaşlı ər arvad yaxınlaşıb başım üstə durdu. "Nə olub ay bala, yerdə niyə oturmusan?" qadın soruşdu. "Halım pisdir," ölgün səslə cavab verdim. "Nə olub axı?" "Bilmirəm, başım ərlənir." Bu zaman yanımıza tünd yaşıl rəngli Opel dayandı. 25-30 yaşlarında gənclə, yəqin ki, həyat yoldaşı olan xanım maşından düşüb səkiyə ayaq basdılar. Oğlanın əynində qara kostyumu vardı. Ağ köynək geyinmiş, qırmızı zolaqlı qalistuk taxmışdı. Dolu bədənli xanım isə uzun ətəkli mavi dondaydı. Mənə qısa bir təəccüblü baxış yetirdilər, ötüb keçəcəkdilər. Lakin oğlan nə düşündüsə, dönüb bizə yaxınlaşdı. Əvvəl mənə, daha sonra yaşlı arvada baxaraq, "Köməyə ehtiyac var?" deyə soruşdu. "Qabağımızca gedirdi, birdən yıxıldı, başı ərlənirmiş." Qadın cavab verdi və yenə üzünü mənə tutdu. "Qızım, bir yaxın adamın yoxdur, zəng edəsən gəlsin." Dərhal xalam gilə düşündüm. Oğlanları Sərhad və Ramili. Amma onları əziyyətə və ya xərcə salmaq istəmirdim. Həm də onlara zəng vursam, halımın pisləşməsi xəbəri rayona çatacaq, anam gilə narahat olacaqdı.
Başımı buladım. Tələbəyəm, yaxında kirayədə qalıram. Amma indi yoldaşlarım dərsdə olanlar. Bəlkə təcili yardım çağıraq? Yox, lazım deyil. Bu zaman kostyumlu oğlan qayğıkeşliklə dilləndi. Belə hal əvvəllərdə baş verib sizdə? Çəkingən halda, bəli, cavab verdim. Nə vaxt yataqdan qalxanda başım dönür, yatağa yıxılıram. Bunu eşidəndə yanındakı xanıma müraciətlə. Ayşən, bəlkə bunu yaxınlıqdakı klinikalardan birinə aparaq baxsınlar, dedi. Ayşən adlanan xanım çiyini çəkdi. Bəs mənim işim? Oraya klinikadan çıxandan sonra gedərik. Yaxşı, nə deyirəm? Oğlan əlini mənə uzatdı. Qalxın, sizi aparıb həkimə göstərək. Yad bir oğlanla klinikaya gedə bilməzdim. Yo, yo, zəhmət çəkməyin, dedim. Halım düzəlsin, durub evə gedəcəm. Məndən çəkinməyin, oğlan səsinə biraz həlimlik qatdı. Bacım da bizdə olacaq. Həkim baxsın, dərdinizə bir çarə desin, sonra gətirib evinizə qoyaram. Deməli, Ayşən bu oğlanın həyat yoldaşı deyil, bacısıymış. Səmimiyyətlə edilən təklifdən keçə bilmədim. Həm də halımın daha da pisləşəcəyindən çox qorxurdum. Mənə elə gəlirdi ki, elə burdaca yıxılıb ölə bilərəm. Razılaşdım. Allah ürəyinə görə versin, ay oğul. Yaşlı kişi razılıq etdi. Oğlan bacısı ilə köməkləşib məni maşına doğru apardı. Arxa oturacaqda əyləşdirdi və dərhal yola düşdük. Ayşən yanımda oturmuşdu. Məni mehriban və mənalı baxışları ilə süzürdü. Xoşagəlimli üzü vardı. Çəkisi çox artıq olmasaydı, ona gözəl də demək olardı. Heç tanış olmadıq, adın nədir sənin, deyə soruşdu. Ülkər, dedim, ədəbiyyat müəllimliyi oxuyuram. Hə, nə yaxşı, deyə Ayşən gülümsədi, ağıllı qız oxşuyursan. Mən də sənə demədən gülümsədim. Bir qədər gedəndən sonra qız gözünü məndən çəkərək qardaşına, Amir, deyirəm bəlkə Dilarə xanımın işlədiyi klinikaya aparaq, dedi və tanınmış bir klinikanın adını çəkdi. Oğlanın adının Amir olduğunu beləcə öyrənmiş oldum. Mən də onu düşünürdüm, Amir cavab verdi. Biraz uzaq olsa da ora apararıq. Belə gözəl qəlbli insanlara rast gəldiyim üçün artıq heç nədən qorxmurdum. Ayşənin məni şəfqətlə süzən baxışları isə qəlbimi daha da rahatlatdı. Birdən xatırladım ki, haqqında söhbət gedən klinika özəldir. Mənim isə çantamda cəmi 11 manatım vardı. Tanımadığım yad adamların mənim üçün pul xərcləməyinə asla razı ola bilməzdim. Ani olaraq düşünüb dilləndim. Mən daha yaxşıyam, başım da həllənmir. Yəqin azlıqdan imiş. Xahiş edirəm məni evə aparın. Ya da buralarda düşürdün özüm gedim. Ayşən təəccübləndi. Nə danışsan Ülkər, başın həllənməz, sənə zarafat gəlməsin. Gedək yoxlayıb səbəbini tapsınlar. Bacı qardaşın xoş niyyətli olduqlarını anlasam da düşdüyüm vəziyyət məni narahat edirdi. Onda dövlət xəstəxanasına gedək dedim. Niyə? Sükan arxasında olan Amir bir anlıq çevrilib mənə baxdı. Gedəcəyimiz klinikada etibarlı tanış həkim var. Siz bu səhvdən oraya apararıq. Tanımadığımız həkimlər səhv diaqnoz qoyub durumunuzu daha da pisləşdirə bilərlər. Ancaq mənim özəl klinikaya verməyə pulum yoxdur. Nəhayət, çətinliklə də olsa deyə bildim. Sizdən pul istəyən yoxdur ki, nə lazımsa özüm edəcəm. Həm də narahat olmayın, elə böyük məbləğ tələb olunmayacaq. Yo, mən istəmirəm, deyə üzümü turşutdum. Qulaq asın, Ülkər xanım. Amir təmkinlə dilləndi. Sizi qorxutmaq istəmirəm, amma başınızın dönməsi pis xəstəliyin göstəricisi ola bilər. Üstünə vaxtında düşmək lazımdır. Siz tələbəsiniz. Tələbə isə göstərilən yardımdan imtina etməməlidir. Ayşən də, mən də tələbə olmuşuq. Lab istəyirsiniz, bunu borc hesab edin. Atanıza deyərsiniz, ödəyər. Əsas məsələ pul deyil, canınızın sağlığıdır. Razılaşaraq susmağa məcbur oldum. Ancaq yaxşı bilirdim ki, bunu atama desəm, dövlət xəstəxanaları olduğu halda özəl klinikaya özdə yad bir oğlanın pulu ilə getdiyim üçün məni danlayacaq. Klinikaya daxil olan kimi Amir qeydiyyat masasının qarşısından keçib birbaşa nevroloqun kabinetinə doğru getdi. Ayşənlə mən də onun ardınca. Kabinetdə bacı qardaşla səmimi görüşən nevroloq həkim məni başdan ayağa maraqla süzüb, bu gözəl qızın nəyinizdir deyə soruşanda Amir ani çaşqınlıqla qohumuzdur dedi. Dilarə xanım ilki müayinə və sorğu sualdan sonra üzünü Amirə tutdu. Əslində qızı bütün beyin müayinəsi üçün MRT-yə yazmalıyam. Ancaq sizi artıq xərcə salmaq istəmirəm. Qoy elə qan analizi versin. Ümid edirəm düşündüyüm olar və başqa müayinələrə ehtiyac qalmaz. Bunlar deyib nəsə yazdığı vərəqi oğlana uzatdı. Qeydiyyata gedin, sonra da laboratoriyaya. Orada doktor Şəfa xanıma yaxınlaşın. Zəng vurub xahiş edəcəm, sizi tez yola salsın. Kabinetdən çıxdıq. Amir qeydiyyat masasına yaxınlaşdı. Oradan lazımi sənədləri alıb kassaya yollandı. Bu zaman içimdə çox narahatlıq keçirirdim. Müayinə və analizlərə nə qədər pul çıxdığını öyrənmək istəsəm də Ayşən məni qardaşı ilə kassaya getməyə qoymayıb yanında saxladı. Amir pul ödəyib qaydan kimi laboratoriyaya getdik. Şəfa həkim
Cazibədar və mehriban xanım idi. Məni qayğı ilə kürsüdə əyləşdirib özü qolumdan qan aldı. Və bunu elə ustalıqla etdi ki, ruhum belə incimədi. Oradan çıxarkən amir vacib işlərinin olduğunu bildirərək analizlərin nəticələrini nə zaman ala biləcəyimizi soruşdu. Adətən 3 saata yaxın çəkir, həkim cavab verdi. Amma çalışacağım ki, saat hazır olsun. Ay, çox sağ olun, Şəfa xanım, sizə çox minnətdaram. Laboratoriyanı tərk etdik. Amirin həkim xanıma heyranlıqla baxması diqqətimdən yayınmamışdı. Bu qəlbimi incitməyə başlayırdı ki, səhvimi tez anladım. Axı bu oğlanı kiməsə qısqanmağa nə haqqım vardı? Bir-birimizi ilk dəfə bir saat bundan əvvəl görmüşdük. Kaş bu qızların bu yersiz, mənasız qısqanlığı olmayaydı. Birindən mehriban münasibət görən kimi istər oğlan olsun, istər qız, istər tələbə yoldaşımız olsun, istər müəllimimiz, xəyalımızı özəlləşdirib hər kəsdən uzaq tutmağa çalışırıq. Beynimdən keçənlərə görə utandım. Amir barədə hansısa özəl fikrə düşməyim estetik deyildi. Həm də Sənanla olan uğursuz sevgi münasibətindən sonra əks cins nümayəndələrindən uzaq duracağıma söz vermişdim və bunu unutmamalıydım. Dəhlizlə gedib boş oturacaq taparaq əyləşdik. Mənə görə işinizdən qaldınız deyə üzrxallıq etdim. Xahiş edirəm belə danışmayın, Amir başını buladı. Heç bir işimizdən qalmadıq və burada olmaq bizə xoşdur. Sonra qalxıb harasa getdi və biz bacısı ilə kilikdə qaldıq. Ayşən yəqin ki, vaxtın tez keçməsi üçün məni söhbətə tutdu. Yaşımı soruşdu, öz yaşını dedi və məlum oldu ki, məndən 3 yaş böyükdür. İqtisadiyyat universitetini bitirib, lakin hələ işləmir. Sonra məndən rayonumu, kəndimi soruşdu. Ailə üzvlərimlə maraqlandı. Onun suallarına dürüst cavab verir və bu zaman ağlıma pis bir şey gətirmirdim. Bir qədər sonra mənalı nəzərlə üzüksüz barmaqlarıma baxıb, deyəsən nişanlı deyilsən, hə? Deyə soruşanda nə sanlayıb, həyəcanlansam da özümü tez ələ alaraq yox cavabı verdim. Bu cür gözəl qızsan, nə əcəb? Nə bilim, oxumaq istəyirəm, arzularım var. Heç sevdiyim filan da olmayıb. Ağlıma dərhal Sənan gəldi, ancaq mən onu sevməmişdim ki. Sadəcə elə bilmişdim, sevirəm. O mənim həyatda ilk böyük səhvim idi və elə səhvi bir daha əsla təkrar etmək istəməzdim. Yo, olmayıb dedim. Bu cavabım deyəsən Ayşənin ürəyindən oldu, üzündən təbəssüm çəkilmirdi. Yenə nəsə demək istəyirdi ki, Amir gəlib çıxdı. Mənim üçün yeməyə 2 dənə şirin qoğal alıb gətirmişdi. Bilirəm, açsınız, alın yiyin, dedi. Mədəm acından göynüyürdü, ona görə də etirazı yersiz hesab edərək qoğalları aldım, qəribədir. Artıq Amirlə Ayşəni az qala yaxın adamların bilirdim və bəlkə də bu səbəbdən yanlarında özümü rahatsız etməyə başlamışdım. Bakıdakı klinikalardan, həkimlərdən söhbət düşdü. Onlar danışır, mən isə qoğal yeyə-yeyə dinləyirdim. Beləcə ki, saada necə gəlib keçdiyindən xəbərim olmadı. Sonra birlikdə nevroloqun kabinetinə girdik, həkim nəticələrə baxaraq mənə gülümsədi. Şükür, qənaətim düz çıxdı, sizdə yalnız azacıq qan azlığı var, yeməyinizi içməyinizi fikir versəniz, keçib gedər. Səhərlər mütləq yemək yeyin, bu çox vacibdir. Bir də orqanizminizdə B12 vitamini çatışmır. Başınızın ərlənməsi ondandır. Hələ deyin görün, mütəmadi olaraq ət yeyirsiniz. Hərdən dedim. Anam pişirib göndərəndə yemək lazımdır. Həkim bunu deyib yazdığı resepti Amirə uzatdı. Bunu hər gün bir dəfə səhər yeməyindən sonra olmaqla 20 gün içməlidir. Minnətdarlığımı bildirib kabinetdən çıxdıq. Bax, Ülkər, Ayşə sevinsə dilləndi. Məlum oldu ki, səndə qorxu heçsən yoxdur. Həkimin dediklərini əməl etsən, tezliklə sap sağlam qız olacaqsan. Özünə yaxşı bax. Utandığımdan heç nə deyə bilmirdim. Avtomobilə əyləşib yola düşdük. Biraz getmişdik ki, Amir Opel-i hansısa aptekin qarşısında saxlayıb yerə indi. Məqsədini anlayanda tələsik etiraz etdim. Amir bəy, xahiş edirəm dərmanı almayın. Özüm alacağım. Onsuz da klinikada çox xərciniz çıxdı. Lakin o mənə eşitmək belə istəməyib aptekə tərəf yeridi. 5-6 dəqiqə sonra qayıdıb aldığı vitamini mənə verəndə yanaqlarım od tutub yanırdı. Nə deyəcəyimi, necə minnətdarlıq edəcəyimi bilməyib sustum. Evimizin yanına maşından inəndə artıq axşam düşürdü. Bütün yol boyu yalnız bircə şey barədə düşünmüşdüm. Necə edim ki, Amirin klinikada və aptekdə xərclədiyi pulu ona qaytara bilim. Qardaşlarımın aldığı az sayda ucuz hədiyələr və Sənanla kafedə yediyimiz yemək nəzərə alınmazsa, mənim üçün hələ indiyə kimi atamdan başqa kimsə pul xərcləməmişdi. İndi bu yad oğlanın məni pullu müayinədən keçirdib, üstəlik bahalı vitamin alması qürurumu incidirdi. Onun bugün mənə xərclədiyi pulu son manatına kimi özünə qaytarmaq istəyirdim. Amma bunun üçün ondan əlaqə nömrəsini istəməli idim. Maşından düşəndə üzümü ona deyil, bacısına tutaraq sıxıla-sıxıla dilləndim. Ayşən xanım, xahiş edirəm telefon nömrənizi verin, əlaqə saxlayıb xərclədiyiniz pulu qaytarım. Halal olsun sənə, çox dürüst qızsan. Qız razılığı ifadə edən təbəssümlə gülümsədi, amma qəlbimizə dəyirsən. Qulaq asın, Ülkər xanım. Amir söhbətə qarışdı.
Siz bugün mənə bir tələbəyə kiçicik yardım göstərməyin sevincini yaşatdınız. Rica edirəm, bu sevinci gözümdən gətirməyin. Bu sözlər mənə təsirini göstərdi və anladım ki, xərçəngdən geri qaytarmaq mövzusunda israr edə bilməyəcəm. Heç olmasa minnətdarlığımı bildirmək istədim. Vallahi heç bilmirəm nə deyim. Bugün mənə elə yaxşılıq etdiniz ki, bunu adama doğması belə etməzdiniz. Sağ olun, Allah arzularınızı yerinə yetirsin. Xahiş edirəm, çəkdiyiniz xərci də, zəhmətinizi də halal edin. Amir, bu nə sözü deyirsiniz, xoş halınız olsun, dedi və birdən nə düşündüsə cibindən vizit kartını çıxardıb mənə uzatdı. Yalnız sizdən bir xahişim olacaq. Mənə və bacımı nigaran qoymamaq üçün bir dəfə zəng vurub vitaminin sizə necə təsir etdiyi və ümumi əhvalınız barədə məlumat verin, olarmı? Olar, deyib əllərim əsəlsə kartı aldım. Bu zaman artıq çəkisi yaşından böyük göstərsə də üzü məsum uşaq üzünü xatırladan Ayşən məni mehriban bir təbəssümlə seyr etməkdə idi. Hər ikisi ilə sağollaşıb evə doğru yeriyəndə də onun arxamca baxdığına əmin idim. Ülüş, yatmırsan? Yataq otağına daxil olan Arzunun səsi xəyallarımı diksindirib, başımdan qovanda vizit kartını ovcumda gizlədərək yataqdan qalxdım. Sən yat, mən birazdan yatacam. İndi özün necə hiss edirsən? Pis deyiləm, nə yaxşı ki, sabah şənbədir. 2 gün evdə olacam, yoxsa bu alımla metroya necə girəcəyimi düşünəndə canıma qorxu bürüyür. Sabahdan vitamini qəbul etsən, yaxşılaşacaqsan. Arzu az qala bir ana qayğı çeşliyi ilə dilləndi. Hə, inşallah, sən yat, gecən xeyrə qalsın. Bunu deyib tumbanın üstündən telefonumu götürərək mətbəxə keçdim. Qərb rayonlarından birinin mərkəzdən uzaq kəndində doğulmuşam. Atamın adı Mahmud, anamınki Gülçöhrədir. Hər ikisi kənddəki orta məktəbi bir təhər başa vurandan sonra təhsillə vidalaşıb. Anam evdar qadındır, bütün günü yalnız ev işləri ilə məşğuldur. Atam isə əvvəllər fəhləlik edirdi. İndi müstəqilliyin ilk illərində verilmiş pay torpağımızda kartof əkib becərir. Ümumiyyətlə, bizim Həmidli nəslində bir nəfər də ali təhsilli yoxdur. Nəinki ali təhsilli, heç bədii kitab oxuyan da yoxdur. Universitetə qəbul olunan isə təkcə mənəm. 2 qardaşın bir bacısı olsam da uşaqlığımı demək olar tək keçirmişəm. Çünki qardaşlarımla yaş fərqimiz böyükdür. Mənim indi 20 yaşım var. Etiqadın 30, Kənanın 26. Etiqad evlidir. Həyat yoldaşı Zeynəblə ata evimizdə olurlar. Qızları Vəfanın 7, oğulları Elmirin 5 yaşı var. İkisini də yaman çox istəyirəm. Elmirdən ötürü isə lap ürəyim gedir. Bu yay kənddə olanda uşağın kopuş yanaqlarını dişlək-dişlək etmişdim. 6 yaşına çatıb məktəbə gedənə kimi şıltaq bir qız uşağı idim. Yəni, əslinə qalsa qız uşaqlarının hamısı şıltaq olur və mən də elə olmuşam. Dilli dilavər, nadinc, şıltaq. Bütün günü həyətdə atılıb düşür, atamı, anamı, qardaşlarımı mənimlə nəsə oyun oynamağa məcbur edir. Bu alınmayanda isə küçəyə çıxıb qonşu qızları ilə vaxt keçirtmişəm. 3-4 yaşlarımda olan bir əhvalatı xatırlayanda bugün də öz-özümə utanıram. Əslində, böyüyəndən sonra bunu mənə anam danışıb, özü də gülüb ələ salaraq. Deməli, qonşunun məndən 5-6 yaş böyük qızı Leyla mənə deyib ki, qızların hamısı böyüyəndə gəlin gedir, sən də gəlin gedəcəksən. Həmin axşam ailəmiz evə yığışanda mən bu möhtəşəm şad xəbəri atama çatdırıb kişini sevindirmək üçün ona yaxınlaşaraq, ata, mən böyüyəndə gəlin gedəcəm, demişəm. Gözlədiyimin tam əksini olaraq atam birdən-birə tutulub və məni bir müddət heyrətli baxışlarla süzəndən sonra qəzəblə bağırıb. Cəhənnəm ol gözümün önündən itin balası. Hə, atam olduqca ağır təbiyyəli, namus məsələsində həddən ziyadə vasvası idi. Onun belə bir müdrik kəlamı vardı və bunu tez-tez işlədirdi. Qız atanın, qardaşın, ərə gedəndən sonra isə eyni zamanda ərinin namusudur. Bunu heç zaman unutmamalı, onları el içində baş aşağı etməmək üçün hər bir hərəkətinə, hər bir sözünə diqqət etirməlidir. Və ya bəzən də belə deyirdi. Mənim adıma, kişilik qüruruma, namusuma xələl gətirən doğma qızım belə olsa, uf demədən canını alaram. Çox gözəl, çox pakizə, lakin qızının namusu ayılması o demək deyil ki, onu əzizləməyəsən, bağrına basmayasan. Əgər Peyğəmbərimiz bunu qız Fatiməyə edibsə, sən niyə etməyəsən? Ondan nəyin artıqdır, ağlın yoxsa qeyrətin? Məktəbə gedəndən, xüsusilə də 5-ci sinifə keçəndən sonra, güya böyümüşəm deyə atamın mənə qarşı nəvazişi kəsildi. Artıq o da, anam da, hətta qardaşlarım da hər addımıma nəzarət edir, cızığımdan çıxmağa imkan vermirdilər. Atamla kilikdə çəkdirdiyimiz tək bircə fotomuz var. Mən 10-cu sinifdə oxuyanda Kənan həyətimizdə telefonu ilə foto çəkirdi. Xahiş etdim ki, məni də atamla çəksin. Telefonumda qalmış həmin fotonu rəfiqələrimə göstərəndə yanımdakının atam olduğuna inanmırdılar. Bilirsiniz niyə? Çünki bu fotodakı duruşumuzdan hiss olunmur.
Mən qorxudan əllərimi yanıma salıb atamdan bir qədər aralı dayanmışam. Atam isə məndən 5 betər. Sanki hərbçidir, komandirinin qarşısında farağat vəziyyəti alıb. Üz gözündən də zəhrimar tökülür. Vallahi heç anlaya bilmirəm, məgər məni qucaqlasaydı, heç olmasa əlini çiynimə qoysaydı, dünya dağılardı. Şəhərə gedəndə bəzən bizə hədiyələr alırdı. Bu zaman əvvəlcə qardaşlarımın hədiyyəsini verib onları xoş dindirir, sonra mənimkini verib ciddi və mənalı tərzdə ah çəkirdi. Heç qardaşlarım da mənimlə münasibətdə atamdan geri qalmırdılar. Onlar da hər hərəkətimi izləyir, qız uşaq belə eləməz, elə eləməz deyə üstümə kişilənirdilər. Atamın əqidəsinə görə qız uşağı böyüyüb birinə ərə gedənə kimi onunla sərt davranmaq lazım idi. Mən onun bu tərbiyə metodunun mahiyyətini bir qədər sonra anladım. Sən demək kişi düşünürmüş ki, qız ərə gedənə kimi içində qadınlıq duyğusu baş qaldırmamalıdır. Yoxsa tanrı qorusun, birdən əyri yola düşüb atasının, qardaşlarının başını yerin dibinə soxarmış. Özünün kəşf etdiyi və ata babasından öyrəndiyi bu metodun praktikada ustalıqla həyata keçirirdi. Bəzi xoşqılıq atalar kimi mənə ceyran, maral demək əvəzinə meymun oxşayan, kaftar, ilbiz kimi sözlər deyərək yeni baş qaldıran qızlıq hisslərimi yerindəcə öldürməyi bacarırdı. Bir misal çəkim, nə demək istədiyimi anlayacaqsınız. 8-ci sinfi yeni bitirmiş, 14 yaşıma keçmişdim, yay fəsli idi. Qonşu Bahar xala gəlin yaxınları olan bir ailə Bakıdan onlara qonaq gəlmişdi. Həmin ailədən məndən 2 yaş böyük oğlu Nihat yaraşıqlı, mədəni, eyni zamanda zarafatçılı olan idi. Bahar xalanın uşaqları ilə küçəyə çıxanda mən də imkan tapıb onlara qoşulur, birlikdə söhbət edərək deyib gülürdük. Nihat mənə qarşı çox mehriban idi və açığını deyim ki, mən də ondan xoşlanırdım. Qonşunun uşaqları ilə küçədə olduğunu biləndə yanlarına getməyə can atır, bu zaman saçıma, geyim keçinmə xüsusi fikir verirdim. Bir dəfə kartof əkdiyi sahədən evə qayıdan atam bizi küçədə nəsə oyun oynayan gördü. Üstümə gəlib uşaqların ən dəhşəllisi isə Nihadın gözləri qarşısında başıma qapaz vurdu və qəzəblə dedi. Həyətdə işdən güzdən görməyə əvəzinə, burada nə qələt eləyirsən? Mən evdə olmayan kimi ilbiz kimi buynuzunu çıxarırsan. Sən öləsən, sənin sümüklərini qıracam. Keç həyətə zibilin biri zibil. O bunu bilərəkdən etmişdi və öz məqsədinə də çatdı. Nihadın qarşısında elə sındım ki, içimdə yenicə oyanmağa başlamış ürvi, gözəl və maraqlı qızlıq duyğularım yoxa çıxdı. Yeni yetmə qız olduğumu unutdum. Mənə elə gəldi ki, artıq Nihad hər dəfə məni görəndə o iyrənc həşəratı, buynuzları çıxmış ilbizi xatırlayacaq. Və bu səbəbdən ailəsi ilə Bakıya qayıdana kimi xəcalətimdən gözünə görünmədim. Bəli, atam oğlanlarına göstərdiyi qayğı və nəvazişə həmişə məndən əsirgəmişdi. Ağlım kəsəndən sonra məni öpdüyü yadıma gəlmirdi. Amma sən demə nə qədər böyük bir səhv edilmiş. Mən bunu sonradan psixologiyaya aid kitablardan oxuyub öyrəndim. Bildim ki, əsl ata öz qızına hər gün nəvaziş göstərməli, onu qucaqlamalı, öpməlidir. Hər bir qızın həyatda gördüyü, yaxın ünsiyyətdə olduğu ilk əks cins nümayəndəsi atası olur axı. Böyüyənə kimi atasının mehriban, nəvazişli rəftarından, isti qucağının təmasından doymalıdır ki, qarşısına çıxan ilk erkəyin bircə nəvazişli baxışı və ya sözü onu dərhal yoldan çıxarmasın. Sevgi məsələsinə təmkinli olsun, ailə qurarkən yüz ölçü bir biçməyə iradəsi çatsın. 6-cı sinfi bitirdiyim ilin yayında Etiqad qonşu kənddə yaşayan Zeynəb adlı qızla evləndi. Atam toyu başqaları kimi rayon mərkəzindəki şadlıq saraylarından birində yox, öz həyətimizdə elədi. Sevincim aşıb daşırdı. Cəmaat mağara yığışanda və çalğı çalınanda ortaya düşüb oynamağa başladım. Qadınlardan kim musiqi sifariş verirdisə, ona qoşulub oynayırdım. Bir bacının qardaş toyunda oynamasından təbii və gözəl nə ola bilərdi ki? Həm də deyilənə görə çoxlarından daha gözəl rəqs edirdim. Ancaq Kənan gəlib qolumdan tutaraq məni mağaranın ortasından çıxartdı. Meymunu eləyib özünü camada göstərdiyim bəsdir, keç otur yerinə, dedi. Zeynəbin ailəmizə gəlişi ilə həyatım bir qədər maraqlı olmuşdu. Hansısa firmanın yük maşınını sürən Etiqad evdə az tapılırdı. Atamla Kənanın günü kənddən uzaqda yerləşən kartof sahəmizdə keçirdi. Beləliklə günün çox hissəsi evdə yalnız anam Zeynəb və mən olurduq. Gəlin bacımla dostlaşmışdım, söhbətimiz yaxşı tuturdu. Etiqad bir bacısı kimi mənə qarşı həmişə tələbkar olmuşdu. İndi bu tələbkarlığı və qısqanclığı arvadına qarşı 5 qat artıq özünü göstərirdi. Yazıq Zeynəbin hər işinə qarışır, ondan icazəsi bir addım belə atmağına imkan vermirdi. Təsəvvür edin ki, 21 yaşlı gəlinin mobil telefonu yox idi. Nə atası gil almışdı, nə də Etiqad alırdı. Hətta sonra öyrəndim ki, qardaşımın Zeynəbi bəyənməsində və atamın bu izdivacı razılıq verməsində qızın telefonunun olmaması böyük rol oynayıb.
Anamın da heç vaxt mobil telefonu olmayıb. O heç avam qadındır. Müasir ağıllı telefonlardan anlayışı yoxdur. Amma mən telefonumun olmasını çox istəyirdim. Məncə bu istəyimdə qəribə bir şey yox idi. Sinif yoldaşlarımın bir çoxunda telefon vardısa, məndə də ola bilərdi. Lakin bunu bir dəfə qorxa-qorxa anama deyəndə dərhal ağzımdan vuraraq, elə bircə o qalmışdı, gələtin elə otur yerində itin balası, dedi və məni bu arzumu bir daha dilə gətirəsi olmadım. Atam və qardaşlarım işdə olduğu vaxtlar kişi qonağımız gələndə anam qaçıb qonşulardan birinə yalvarırdı ki, atama zəng edib evə adam gəldiyini desinlər. Maraqlısı buydu ki, Zeynəb özü də telefon istəmirdi. Deyirdi, nəyimə lazımdır, etiqadda var bəsdir. Anlaya bilmirdim ki, gəlin bacım bunu ürəkdən deyir, yoxsa ərinə olan mütiliyindən. Ancaq deyəsən, ikinci fikrim həqiqətə daha yaxın idi. Çünki bir dəfə Zeynəb özü dili ilə dedi ki, ərim almaq istəmirsə, deməli lazım deyil. Bir gün qardaşım səhər yeməyini yeyib işə getmək üçün evdən çıxanda, çəkingən əda ilə ərinə yaxınlaşıb anası gildən ötürü darıxdığını və bugün onlara baş çəkmək üçün qonşu kəndə getmək istədiyini dedi. Etiqadın dərhal qaşları çatıldı. Lazım deyil, otur yerində, səni görmək istəsələr, gəlib burada görərlər. Mən gəlin bacımın yerindən pərt olaraq qardaşımdan incidim. Zeynəb isə susub heç nə demədi. Etiqad gedəndən sonra ona yaxınlaşıb, belə şey olar, deyə üsyankar əda ilə dilləndim. Sən ananı görmək istəyirsən, burada pis nə var ki, icazə vermədi. Və Zeynəbin cavabı məni 12 yaşlı qıza irəliləndirdi. İcazə vermədisə deməli belə lazımdır. Qulaqlarımı inana bilmirdim. Sən bunu ürəkdən deyirsən? Əlbəttə, qadın ərinə qarşı mühiti olmalıdır. Qadınlıq dediyin budur da. Gəlin bacı, elə danışırsan, sanki alından zövq alırsan. Hə, Zeynəb gülümsədi. Etiqad mənim ərimdir. Kişi əslində elə olmalıdır. Arvadını başlı başına buraxmamalıdır. Eşitməmsən, nənələrimiz deyirdilər ki, kişi gərək arvadını öz dizinin altında saxlasın. Yoxsa nə varmış? İstehza ilə soruşdum. Yoxsa o kişidə kişilik olmaz və qadın da əsl kişinin arvadı olmadığı üçün gözü başqa kişilərdə qalar. O gün gəlin bacının azacıq gözümdən düşdü. Çünki mən onun kimi düşünmürdüm. İçimdə bir azadlıq istəyi vardı. Mənə görə qadın da kişi kimi eyni hüquqlu insan idi. İkisini də Tanrı yaratmışdı. Və ola bilməzdi ki, Tanrı öz yaratdığı ali varlıqların birini digərinə bilərəkdən kölə etsin. Bilirəm, indi deyəcəksiniz ki, sən gəlin bacının kənd qızıdır. Normal təhsili yoxdur, ömründə kəndlərindən kənara çıxmayıb, ondan başqa nə gözləyirsən? Amma elə deyil, universitetdə ikinci kursun axırlarına kimi Xəyalə adlı qrup yoldaşım vardı. Nişanlandığı gündən ona hicab bağlatdıran oğlan bizimlə şəhərə gəzməyə çıxmasına belə izin vermir. Xəyalə isə bütün bunları normal qəbul edib susurdu. Bu yay evləndilər və qız daha universitetə gəlmədi. Bir dəfə qrupumuzdan Elnarə adlı qız onun məzəmmət edib, niyə belə mühiti olduğunu soruşmuşdu. Həmin söhbəti olduğu kimi yadımdadır. O mənim nişanımdır, icazə vermirsə nə deyə bilərəm, ona tabi olmalıyam, Xəyalə cavab verdi. Nəyə xatirinə axı, dinimizin ya mentalitetimizin? Yox, onların bu məsələyə heç dəxli yoxdur. Biz qadınların bioloji özəlliyimiz və kişilərdən ən əsas fərqimiz budur. Onlar kiməsə təslim olmağa özlərinə təhqir hesab edirlərsə, biz təslim olmaqdan zövq alırıq. Xeyr, elə şey yoxdur, yalan deyirsən, Elnara etiraz etdi. Yalan deyirəm, Xəyalə gülümsədi. Yadındadır, neçə ay əvvəl qızlarla akademiyanın bağında oturanda həyasız jülidə bizə telefonunda sevişmə pozaları əks olunan rəsimlər göstərib, ərinizlə yataqda hansı pozada sevişməyi istərdiniz, deyə soruşmuşdu. Mənlə ülkər utandığımızdan cavab vermədik, amma sən də, əfsanə də, fidan da dediniz ki, özünüzü ərin ixtiyarına verib, ona tamamilə təslim olmağı üstün tutursunuz. Demədinizmi? Dediz. Bax, biz qadınlar kişidən fərqləndirən bu özəlliyimizdir. Biz tabi olmaqdan zövq alırıq. Hətta bəzən əzilməkdən, döyülməkdən də. Əşi, o dediyin başqa şeydir. Biz burada adi insanlıqdan danışırıq. Nişanlı səni bizimlə şəhərə çıxmağa qoymur, sən də sanki belə olmalıymış kimi bununla razılaşırsan. Başqa şey deyil, eyni şeydir. Nişanlı icazə vermir və mən də onun mənə sahib çıxmağından, məni özünə tabi etməyindən zövq alıram. Al bacı, nə qədər istəyirsən zövq al. Elnarə bunu deyib, Xəyalədən aralandı və söhbət bununla bitdi. İnsan bəzən elə olur ki, qadın uyğusuzluğu ilə bağlı tələb və şikayətləri işləndə Xəyaləyə haqq qazandırıram. Düşünürəm ki, qadınların kişilərə bərabər qəbul edilməsini dövlətdən və ya cəmiyyətdən yox, Tanrıdan tələb etmək lazımdır. Çünki qadını yaranışdan bu şəkildə o yaradıb. Amma yox, Tanrıdan nə isə tələb etməyin mənası yoxdur. Çünki bildiyimə görə o hələ indiyə kimi yaratdığı nədənsə peşman olaraq
üzərində düzəliş etməyib. Belə şeylər insana aiddir. Nəsə edir, səhvini anlayanda sonra düzəlişlər etməyə çalışır. 7-ci sinifə başladığım dərs ilinin əvvəlində məktəbimizdə yeni Azərbaycan dili və ədəbiyyatı müəllimi gəldi. İntizar adlı bu qız əslən qonşu rayondan idi. Müəllimlərin işə qəbul imtahanında topladığı bala görə bizim kəndə düşmüşdü. Məhəlləmizdəki evlərin birində kirayəçi kimi qalacaqdı. Orta boylu, suyu şirin qız idi. Gözəl filan deyildi, amma kəndə gəldiyi birinci ayda demək olar ki, kəndin bütün oğlanları ona elçi düşürmüşdü. Birincisi ona görə ki, buraya başqa yerdən gəlmişdi, hamının gözünə şirin görünürdü. Mədəni, mərfətli idi, hər kəsə mehriban danışırdı. İkincisi məktəbdən yaxşı əmək haqqı alırdı və bu səbəbdən oğlan anaları da belə xeyirli gəlini öz evlərində görməyə can atırdılar. Kənanın da onda gözü vardı. Bunu ilk gündən hiss etmişdim və arzu edirdim ki, İntizar müəllimə başqasına yox, qardaşıma qisməti olsun. Həmin bu müəllimin həyatında müsbət rol oynadı. Ona olan sevgimdən dərslərimi daha həvəslə oxumağa başlamışdım. Həm də təkcə ədəbiyyatı yox, bütün fənləri. Arzum onun kimi Azərbaycan dili və ədəbiyyatı müəllimi olmağı idi ki, bu arzuma yetmək üçün bütün qüvvəmlə çalışırdım. İndi artıq məktəbimizin ən çalışqan şagirdi mən idim. Hə, bir də arzunu çox tərifləyirdilər. Məndən bir sinif aşağıda oxuyan bu sakit təbiəlli qız atamın dostu və kartof sahəsindəki fermer qonşusu Əhəd əminin qızı idi. Əhəd əmi də arvadı Raziyə xala da gözəl ürək sahibi olan insanlar idi. Hə, İntizar müəlliməyə az qala vurulmuşdum. Hər gün olan ünsiyyətə can atır, ondan təkcə tədris etdiyi fənni yox, eyni zamanda yad dərs almağa çalışırdım. O da mənim xətrimi çox istəyirdi. Dərsdə biliklərinə vəsdə öyrənir, dərsdən kənar mütaliə etməyim üçün bədii kitablar verirdi. Hazırda fanatı olduğum yazıçını da mənə İntizar müəllimə tanıdıb sevdirdi. Sən demə özü də onun fəal oxucularından imiş. Tələbə olarkən imza günlərində iştirak etmiş, xatirə fotosu çəkdirmiş və hətta yazıçının Instagramdakı rəsmi səhifəsinə bir neçə dəfə öz fikirlərini yazıbmış. Bir-birindən maraqlı psixoloji və dedektiv romanlar müəllifi olan yazıçının artıq 15-ə yaxın romanını oxumuşdum. Mübaliğəsiz deyə bilərəm ki, vətənimə, millətimə sevgimi, mənfur düşmənlərimizə nifrəti mənə məhz o aşılayıb. Yaratdığı müsbət xarakterlərin dərinliklərinə vardıqca atam yaşında olan bu kişinin özünə də xüsusi hörmət və sevgi yaranırdı. Ən böyük arzularımdan biri Bakıya gedib onunla görüşmək, kitab imzalatmaq və xatirə fotosu çəkdirmək idi. Bu arzu məni dərslərimi yaxşı oxumağa, uğurlu imtahan verərək paytaxtdakı universitetlərdən birinin tələbəsi olmağa daha da həvəsləndirirdi. İntizar müəllimənin tövsiyəsi ilə əsas yerli yazıçıların əsərlərini oxuyurdum, daha sonra xarici müəlliflərin. Yerli ədəbiyyatdan sonra ən çox sevdiyim Amerikan və Avropa ədəbiyyatı idi. Rus ədəbiyyatını isə heç sevə bilmədim. Mənə nədənsə yad, quru və maraqsız gəlirdi. Zeynəbin Fədai adlı qardaşı vardı. Qonşu kənddə atası gilə yaşayırdı. Hərdən bacısını görməyə gələndə aramızda müxtəlif mövzularda söhbətlər olur və həmişə də bu söhbətlər mübahisə ilə bitirdi. Məndən 6 yaş böyük bu savadsız olan elm, ədəbiyyat bir yana dursun, heç vətən, millət barədə də anlayışı yox idi. Söhbətimiz zamanı məni ən çox əsəbləşdirən də bu olurdu. Zeynəbin özündən də nadan olan qardaşını başa sala bilmirdim ki, vətənini sevməyən adamdan adam olmaz. Din barədə bilikləri mənimkindən artıq olmasa da, elə hey bu mövzudan danışır, örtünməyən qadınların cəhənnəm alovunda yanacağını təkrarlayıb zəhləmi tökürdü. Sonra necə oldusa, birdən-birə radikallaşmağa başladı. Uzun saqqal saxladı, indi artıq gördüyü hər şeyi irad bildirirdi. Onu eləmək olmaz, bunu eləmək olmaz, o haramdır, bu qadağandır. Onunla eyni süfrə arxasına oturub söhbət etmək mənim üçün əzaba çevrilmişdi. Bir dəfə o bizə gələndə qolsuz koftadaydım. Bacısının yanında mənə irad bildirdi ki, yekə qızsan, qolunun belə açıq görünməsi haramdır. Daha da özə bilməyib üstünə çımxırdım. Yaxşı eləyirəm, özüm bilərəm. Atam deyilsən, qardaşım deyilsən. Sənə nə dəxli var? Haram açıqdır, haram bağlıdır. Belə düz adamsansa özünü çevir, baxma. O da, bacısı da sözlərimdən pərt oldular. Mən 11-ci sinifə keçəndən sonra Fədai evimizdə daha tez-tez gəlməyə başladı. Artıq hiss etmişdim ki, imkan tapan kimi gizlincə məni süzür. Buna görə də bacardığım qədər gözünə görünməməyə çalışırdım. Bir gün atamla qardaşlarım işdə, anam bostanda olarkən Zeynəb uşaqlarını yatırdıb yanıma gəldi və Ülkər, daha böyümüsən ha, ərə gedən vaxtındır, dedi. O saat dalağım sansdı və söhbətin hara gedəcəyini anladım. Nə danışırsan, gəlin bacı, mən hələ oxumaq istəyirəm, arzularım var. Oxuduğum bəsdir də, 11-ci sinifi bitirməyinə bir ildən az qalıb. Yox, mən universitetdə oxuyub müəllim olmaq istəyirəm. Dəlisən, Fədai buna heç vaxt razı olmaz. Heyrətdən gözlərim bərəldi. Bunun Fədaiyə nə dəxli var, anlamadım.
Bəs bilmirsən, Zeynəb nazlandı. Qardaşım səndən ötürü dəli divanədir, səninlə evlənmək istəyir. Ürəyimdən ən ağır sözlər demək keçirdi, amma qardaşım arvadının xətrinə dəymək istəmədim. Yox, incimə gəlin bacı, qardaşın gedib başqası ilə evlənsin, mən öz arzularımın dalınca gedəcəm, dedim. Amma Zeynəb incidi. Valla sənin ağlın çatmır, niyə özün əziyyət verirsən axı? Qardaşım səni yağ içində böyrək kimi saxlayacaq. İşləyən qadının adına yüz cür söz çıxarırlar, onu istəyirsən? Mən qonşu kənddə də, elə öz kəndimizdə də kişilərin öz arvadlarını necə yağ içində böyrək kimi saxladıqlarını yaxşı görürdüm. Qadınların çoxunun evdə, həyət bacada, bostanda işləməkdən belləri əyilmişdi. Fədaid elə kişilərdən geri qalan zibil deyildi. Bir də ki, lap milyonçu olub məni şəhər villasında saxlasa da, onunla bircə gün yaşaya bilməzdim. Hər bir işimə burnunu soxacaq, hər gün özünün nadan xurafat nağılları ilə ürəyimi bulandıracaq bir dillə necə yaşaya bilərdim? Kimlərsə elələrinə xurafatçı deyirsə, mən şəxsən xurafat manyakı deyirəm. Mənə bildirdiyi iradı kənara qoyaq. 60 yaşlı anasını qollarının dirsəkdən aşağı açıq qalmasına görə günahlandıran bir tipə manyak deməyim nə deyim axı? Əsəblərimi cilovlaya bilmədim. Ayağa qalxıb, mənə bir də belə söz demə, mən ərə getmək istəmirəm. Getsəm də fədaiyyə getmərəm, deyərək otağı tərk etdim. Artıq belə cahil, kütbeyin insanların əhatəsini yaşaya bilmirdim. Kənddən qaçıb getmək istəyirdim. Bunun üçünsə gecə gündüz çalışıb universitetə qəbul olunmağım lazım idi. Azad olmaq istəyirdim. İstəyirdim ki, ruhum da, cismim də azad olsun. İstədiyim kimi düşünüm, istədiyim kimi geyinim, istədiyim kimi yaşayım. Bir dəfə içimdəkilərə vərəqə tökmək kimi bir həvəs gəldi mənə və oturub Azad Dovşan Balası adlı kiçik hekayə yazdım. Dovşan balası gözlərini həyata açanda alaqaranlıq yuvadaydı. Anası onu yemlədi, böyütdü, ağlı kəsməyə başlayanda özü ilə yuvasından çıxartdı. Yaxında yaşayan başqa dovşanlarla onların balaları ilə tanış etdi. Bala dovşan bu zaman anladı ki, doğulduğu alaqaranlıq kiçik yuva meşə adlanan böyük bir məkanda yerləşirmiş. O indi meşənin yalnız kiçicik bir hissəsini görə bilirdi. Lakin anası onu başa saldı ki, meşə həddən artıq genişdi. Sıx cəngəllikləri, seyrək kolluqları, talaları, dərələri, təpələri var. Bir də başa saldı ki, meşədə yalnız dovşanlar yaşamır. Xırda düzülərdən, həşəratlardan tutmuş dovşanlara zərər verməyən porsuqlar, ilanlar, kərtənkələlər, sıçanlar, sincablar və olduqca təhlükəli olan canavarlar, tülkülər, çaqqallar, ayılar, pələnglər də bu meşənin sakinləridir. Ana dovşan öz balasına nəsihət edərək bildirdi ki, həmin təhlükəli vəhşilərin caynağına keçməmək üçün yuvadan çox uzaqlaşmasın, yaxınlarda gəlsin və hər an ehtiyatlı olsun. Bala dovşan anasının nəsihətini əməl edirdi, yuvanın yaxınlarında gəzir, başqa dovşan balaları ilə oynayır, yumuşaq, yaşlı otlarla, bitki tumurcuqları ilə qidalanırdı. Anası isə onu bir dəqiqə gözündən ıraq qoymur, bir addım uzağa gedən kimi geriyə çağırıb danlayırdı. Hərdən bala dovşanı qarşı salınmaz bir maraq bürüyürdü. Görəsən yuvalarından uzaqlarda nələr var, görəsən meşə nə qədər böyükdür. Dal ayaqları üstündə qalxıb başını irəli uzatsa da ətrafdakı sıx kollar uzaqları görməsinə mane olurdu. Bir gün qərara gəldi ki, anasının gözünü oğurlayıb yuvadan uzaqlaşsın və belə də etdi. Dar meşə cığırına düşüb ehtiyatla irəlləməyə başladı. Hər dəfə yeni bir şey görəndə sevinirdi. Meşə necə də möhtəşəm, uçsuz bucaqsız idi. Bunu dərk etmək onun balaca ürəyini fərəhləndirirdi. Hoppana hoppana irəliyə doğru qaçmağa başladı. Azarlığın nəşəsini duyduqca sürətini biraz da artırır, meşənin dərinliklərinə doğru qaçırdı. Bəli, dovşan balası artıq azad idi. Əslində, hekayədəki dovşan balası mən özüm idim. Balaca vaxtlarımın arzunun atası Ədəmi məni dovşan balası deyə çağırırdı. Hekayəni yazıb bitirməyimə çox sevinirdim. Uşaq ağlımda elə bilirdim ki, böyük bir sənət əsəri yaratmışam. Bu əhvalla hekayəni İntizar müəlliməyə göstərdim. Oxuyub gülümsədi. Doğrusu xoşuma gəldi. İlk qələm təcrübəsi olduğunu nəzərə alsaq, yaxşı demək olar. Sevincimdən qanadlanıb uçmaq istəyirdim. Doğrudan deyirsiniz? Hə, əlbəttə. Obrazın azarlıq arzusunu gözəl vermisən. Siz bunu sevimli yazıcımın Instagram səhifəsinə göndərə bilərsiniz, deyə tərəddüllə dilləndim. İstəyirəm o da fikrini bildirsin. Bilirsiniz ki, mənim telefonum yoxdur. İntizar müəllimə, göndərə bilərəm, amma səhifəni köməkçisi idarə edir. Ola bilsin ki, vaxtımı almamaq üçün ona göstərməz, dedi və bir anlıq düşünüb əlavə etdi. Ən yaxşısı bilirsən nədir, yaxşı çalış. Bakıda tələbə ol, yazıcının imza saatı keçiriləndə get özü ilə görüş, hekayəni göstər. Bu mümkündür, deyə heyrətimi içimə çəkdim. Əlbəttə mümkündür. O gecə sevincimdən beynimdə cürbəcür gözəl xəyallar qurduğuma görə səhərə kimi yata bilmədim.
Ali məktəblərə qəbul üçün qeydiyyatdan keçmək zamanı gələndə atam oxumağıma icazə vermək məsələsində tərəddüd keçirirdi. Bir yandan qız uşağını gözündən uzağa buraxmağa qorxur, digər yandan istəyirdi ki, onun da ailəsindən ali təhsilli biri çıxsın. Anamla Kənanı yalvararaq razı salmışdım, etiqad isə oxumağımın qəti əleyhinə idi. Bilirdim ki, onun başını arvadı doldurur, çünki universitetdə oxuyacağımı eşidən fədai bir neçə gün əvvəl əsəbi halda evimizə gəlmiş, utanıb qızarmadan məni bu əxlaqsız qərardan çəkindirməyə çalışmışdı. Mən artıq dözə bilmədim, hirslənib onu evdən qovdum və Zeynəb o gündən mənə düşmən kəsildi. Çox sağ olsun, İntizar müəllimə xahişimi yerə salmayıb, bir axşam evimizə gəldi, atamı yola gətirməyə çalışdı. Mahmud əmi, Ülkər çox mərifəli, dürüst, qeyrəli və ağıllı qızdır. Üstəlik, ən yaxşı oxuyan şagirdim olub, onu kiçik bacım kimi çox istəyirəm. Çox sağ olun ki, belə bir övlad yetişdirmişsiniz. Sizdən xahiş edirəm, qoyun gedib oxusun, arzusuna çatsın. Bəlkə elə gedib bu kənddə mənim yerimdə müəllim işləyəcək, bunun nəyi pisdir? Mən əminəm ki, qızınız sizin etimadınızı doğruldacaq, başınızı hər yerdə uca edəcək. Kənan da dərhal müəllimin sözlərinə dəstək verdi və atam nəhayət razılaşmalı oldu. Amma Gəncənin yaxın olduğunu nəzərə alaraq, oradakı universiteti yazmağı məsləhət gördü və bu məni xeyli kədərləndirdi. Çünki mən Bakını istəyirdim. Bu zaman nə yaxşı ki, anam söhbətə qarışdı. Ay kişi, Gəncə yaxın olmağına yaxındır, tez-tez gedib görə bilərik. Amma oradan bir doğmamız yoxdur. Kimin evində qalacaq? Bakıya getsə Məlahətgildə qala bilər. Bacımın da, oğlanların da göz üstündə olar. Hələ könüllü demirəm. Elə Ülkər yaşdadır, şəhəri tanıyana kimi ona yoldaşlıq edər, bizim dürəyimiz arxayın olar. Anamın sözləri kişinin başına batdı və oxumaq üçün Bakını seçməyimə razılıq verdi. Qəbul imtihanlarını Gəncədə uğurla verib Bakıdakı universitetlərin birinə qəbul oldum. Həmin günlər keçirdiyim sevinci sizinlə bölüşmək istərdim, amma bunun üçün uyğun gələn sözlər tapa bilmirəm.